BMT minalanmış sahələrlə bağlı məlumatın paylaşılmasına kömək etməyə çalışır. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin təşkilatçılığı ilə keçirilən vebinarda BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Qulam İsaqzayı Azərbaycanın minaların təmizlənməsi ilə bağlı fəaliyyətinə alqışladığını deyib working to improve Minalarla bağlı informasiya əl çatandırılıq, informasiyanın paylaşılması Azərbaycan və Ermənistan arasında barışıq üçün çox vacibdir. Birləşmiş Millətlər Təşkilatı işçi qrupu səviyyəsində minalanmış ərazilərlə bağlı məlumatın paylaşılması üçün Ermənistanla işləyib. Biz çalışırıq ki, minalanmış sahələrlə bağlı məlumatın paylaşılmasına kömək edək. Bu məlumatların paylaşılması həm də etimat yaratmaq üçün bir addım olar. Məcburi köçkünlərin azad olunmuş ərazilərə qayıdışı tələfkəsiz yaşayış şəraitinin yaradılması ilə birbaşa əlaqəlidir. Mən özüm Əfqanistanda müharibənin dəhşətlərini görmüşəm. Ona görə də bu məsələnin Azərbaycan üçün əhəmiyyətini başa düşürəm. To, to, to Azərbaycanda mina təmizləmə sahəsində vacib hüquqi normativ sənədlər hazırlanıb. Anamanın sədr müavini Samir Poladovun sözlərinə görə bura standartlarda daxildir ongoing reconstruction uh minalar əleyhinə milli standartlar hazırlanıb. Bununla yanaşı minalardan təmizləmə prosesində iştirak edən bütün tərəflərin əlaqələndirmə mexanizmi hazırlanıb. Ana təşkilatı hazırda kifayət qədər çətin və mürəkkəb dövrü yaşayır. Minalardan təmizləmə ilə bağlı ehtiyacların qarşılanması üçün əlimizdən gələni səyr gəmirik. Minalardan çıxırlanmış ərazilərdə bir sıra risklər var. Bu minalara əsasən Rusiya və Ermənistan istehsalı olan tank və piyada lehin olan müxtəlif növ minalardır. Çox nadir hallarda yalnız bir növ minalar arasə gəlirik. Çox yerdə qarışıq minalar yerləşdirilib. Qəlpələr çox sayda olduğu üçün onların neytrallaşdırılması çox çətinləşir. Küllü sayda partlamamış şərbə sursatlarda əlavə problemdir. 200-dən çox insan işğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsi üçün təhkim olunub. Onlar bazar günü, bayram günü demədən işləyirlər. Məqsəd azad olunmuş ərazilərin bərpasına, infrastrukturun elektrik xətlərinin yenidən tikilməsi kimi layihələrə dəstək verməkdir. Minalardan təmizləmə üzrə komandalar, müdafiə və fövqəladə hallar nazirliklərinin heyətləri də bu işlərə cəlb olunub. Bununla bağlı mexanizmlər işlənib və hazırlanıb. Yaxın gələcəkdə bunun nəticələrini biləcəyik. Mütəmadi olaraq müxtəlif təşkilatlarla, adiatı qurumlarla əlaqədəyik əm non-mining action partners such as different Beynəlxalq münasibətlərin təhlili mərkəzinin sədri Fərid Şəfiyev isə bildirib ki, işğaldan azad olunmuş ərazilərin minalarla çirklənməsinin miqyası böyükdür. Azərbaycan minalardan azad regiona qədəm qoymaq istəyir.